Hər kəsə salam. Dostlar, biz bu günləri mandarin trendini yoxlayırıq. Mandarin trendi o mandarinləri limon suyuna batırıb, üstünə şəkər töküb buzxanaya qoyurlar. Onu yoxlayacağıq. Mən tam dəqiq nə qədər buzxanaya, nə qədər vaxt ərzində qoyulacağını bilmədiyim üçün hardasa 1 saat, yarım saat falan belə qoymuşam. Ona görə tam da yəni bu donmayıb, donub əslində şəkər biraz qərib olub. Mən yoxlayacağım bunu. İnşallah dişimiz qırılmaz. Sən də götür. Buz. Mandarin dadı verən buz oxşuyur. O qədər çox dadlı deyil. Buz şəkər çox birləşir. Ona görə mən bəyənmədim, yəni heç dəyməz. Bunu məsələn nə etmək olar? Sprite almaq lazımdır. Bir dənə yayda amma. Yayda mandarin nə içərsən? Sprite alırsan, belə eləyib içinə atırsan. O qədər dadlıdır. Mən bəyənmədim, yəni heç. Biraz dəyməz məncə. Boş deyil, amma gözüm belə eləyir. Hə? Hamısı olmur ya. Bəyənmədik. Sağ olun. Yemin dişləriniz olacaq. Məncə də. Uzu qış. Sağ olun.